Kiber zorakılığın bir çox əlamətləri mövcuddur. Bunlar təhqir də ola bilər, böhtan da ola bilər, təhdid də ola bilər, hər hansı bir ayrı seçkili də ola bilər, alçaldıcı hər hansı bir hərəkətlər də ola bilər və bunlardan da ən genişi son günlər ölkə gündəmini zəbt edilmiş şantaj halları da mövcuddur. Yenə ölkə gündəmində şəxsi videoları və şəkilləri paylaşılması ilə təhdid edilən şəxslərdir. Bu hallar baş verirsə, yəni kiber zorakılığa məruz qalırsınızsa, nə etmək lazımdır, hara müraciət etmək lazımdır? Azərbaycan qanunvericiliyi bu məsələləri necə tənzimləyir? Bu gün bu mövzuda danışacağıq və qonağımız Vəkillər Kollegiyasının üzvü Əli Qəmbərovdur. Əli, xoş gəlmisiniz. Çox sağ olun, xoş gördük. Kiber zorakılıq nədir ümumiyyətlə? İlk öncə onu qeyd edeyim ki, informasiya texnologiyaları inkişaf etdikcə sosial şəbəkələrdə, internet resurslarında və onlayn platformalarda ümumilikdə insan hüquqlarının pozulması halları da artmaqdadır. Bu da nədə əsasən ifadə olunur? Sosial şəbəkələrdə bildiyiniz kimi hər hansı bir məlumatların yayılması şantaj üsulu kimi bir çox şəxslər tərəfindən istifadə olunur. Kiber zorakılığa gəldikdə, kiber zorakılığın bir çox əlamətləri mövcuddur. Bunlar təhqir də ola bilər, böhtan da ola bilər, təhdid də ola bilər, hər hansı bir ayrı seçkili də ola bilər, alçaldıcı hər hansı bir hərəkətlər də ola bilər və bunlardan da ən genişi bayaq qeyd etdiyiniz kimi son günlər ölkə gündəmini zəbt edilmiş şantaj halları da mövcuddur. Şantaj barədə qısa bir belə bir açıqlama verim ki, şantaj biz öyrəşmişik ki, Sovet hökuməti vaxtından şantaj cinayət kimi bu, amma hal-hazırda Cinayət Məcəlləsində də təsbit olunduğu kimi hədə-qorxu ilə tələb etmədir. Şantaja da ən çox kimlər məruz qalır? Bu reallıqdır ki, ən çox şantaja məruz qalanlar məhz qadınlardır. Bunlar əsasən evli xanımlar və azyaşlı gənc qızlardır. Bunlar da nədə ifadə olunur? Əks cins nümayəndəsi ilə hər hansı bir münasibətə daxil olduqdan sonra bəzən onların foto şəkilləri, video çəkilişləri və ya səs yazıları da şantaj olunurlar. Sual verdiniz ki, şantajla bağlı hara müraciət olunmalıdır? Şantajla bağlı ilk öncə onu qeyd edeyim ki, əgər şantaja məruz qalmış şəxsin əlində hər hansı bir şantaj materialları mövcuddursa, real, yəni sübut kimi qiymətləndiriləcək materiallar, bu halda məhkəməyə yox, məhz polis orqanına müraciət olunmalıdır. Bu da nəyə görə? Çünki çox vaxt bizim vətəndaşlarımız bundan tam məlumatlı olmurlar. Cinayət Prosessual Məcəlləyə görə və ölkə başçısının 25 avqust 2000-ci il tarixli fərmanının müddəalarına görə məhz bu tip cinayətin ibtidai istintaqı polis orqanına aiddir. Bu baxımdan da polis orqanına müraciət olunmalıdır. Lakin burada bir məsələ çıxır ortaya. Biz bayaq qeyd etdiyim kimi, şantaj Cinayət Məcəlləsində hədə-qorxu ilə tələb etmə kimi təsbit olunub. Hədə-qorxu ilə tələb etmə nədir? Hədə-qorxu ilə tələb etmənin dispozisiyasında da qeyd olunub ki, zərər çəkmiş şəxsin və ya onun yaxın qohumunun belə deyək də, hər hansısa bir zərər göstərmə və yaxud da ki, rüsvayedici məlumatların yaymaq hədəsi ilə onun əmlakının və əmlakda olan hüquqlarının və ya digər hərəkətlərin tələb edilməsidir. İndi burada bir məsələ çıxır ortalığa ki, bəs əgər bir şəxs şantaj olunursa, lakin əvəzində hər hansı bir əmlak tələb olunmursa və ya hər hansı bir maddi nemət tələb olunmursa, deməli, şantaj edən şəxs heç bir cinayət məsuliyyəti daşımırmı? Bax, elə ən böyük problem də bundan ibarətdir ki, belə olan hallarda hüquq mühafizə orqanlarına müraciət edən şəxslər bəzən bu tip məsələ nəticəsiz qalır. Hüquq mühafizə orqanları sadəcə olaraq qarşı tərəfi dəvət edir, onun izahatını alır və yola salır. Yəni belə çıxır ki, əgər şəxs tutalım deyirsə ki, mən sənin videolarını ya da ki, şəkillərini paylaşacağam, amma bunun əvəzində pul istəmir. Deyir ki, mənimlə ayrılma, tutalım ki.
onda o həmin maddə ilə əhatə olunmur və buna görə məsuliyyət nəzərdə tutulmayıb ta ki o paylaşana qədər. Bəli, ta ki o paylaşana qədər bəs elə boşluq da ondan ibarətdir. Çünki bir çox hallarda belə tip məsələlərdə, məhz belə tip məsələlərdə sadəcə olaraq şantaja məruz qalmış şəxsə hüquq mühafizə orqanları tövsiyə eləyir ki, gedib mülki qaydada məhkəməyə müraciət edə bilərsiniz. Sadəcə buna. Düzdür, hədə-qorxu ilə tələb etmək yetərincə ağır kateqoriya cinayətlərə aiddir. Çünki onun sanksiyasına nəzər yetirsək, orada yalnız azadlıqdan məhrum etmə cəzası ilə cəzalandırılır. Orada heç bir başqa alternativ cəza növü yoxdur. Amma yenə də orada birbaşa göstərilib ki, mütləq qaydada qarşılığında hər hansı bir əmlak və əmlaki olan hüquqlar, hər hansı bir maddi nemətlərdən söhbət gedir. Başqa bir məsələ də ondan ibarətdir ki, belə bir kiçik bir tövsiyə kimi şantaja məruz qalmış şəxslər ilk öncə indi istənilən bu hüquqi tədbirlərlə bərabər psixoloji cəhətdən hazırlıqlı olmalıdır, daha güclü olmalıdır. Çünki bizim təcrübədə də, yəni təcrübə onu göstərir ki, şantaj edən şəxslər sadəcə olaraq qarşı tərəfi yalnız qorxutmaqla məşğuldur. Və nəticə əldə etməyəkdikdə və imtina aldıqda bir çox hallarda onların həmin dediklərinə görə əllərində olan hər hansı bir məlumatları və ya materialları yaymaq kimi bir cəsarəti olmur. Və onların da elə bu məsələdə rolu yalnız elə qorxutmaqla da məhdudlaşır. Ona görə də elə biz də bu vətəndaşlarımıza da tövsiyə eləyərdik ki, yəni burada bir tərəfdən də psixoloji cəhətdən yəni biraz dözümlülük nümayiş etdirməlidirlər. Bəs paylaşılandan sonrakı məsuliyyət? Paylaşılandan sonrakı məsuliyyət bildiyimiz kimi şantajla bərabər şəxsi ailə və yaxud da ki, həyat toxunulmazlıq məsələləri də var. Hətta Azərbaycan Respublikasının Konstitusiyasının 32-ci maddəsində qeyd olunub ki, bir şəxsin öz iradəsinə zidd və icazəsi olmadan hər hansı bir şəxsi məlumatların və o məlumatları əks etdirən hər hansısa bir digər sənədlər olsun, foto şəkillər olsun, səs yazılar olsun, yayılması, qanunsuz toplanması, bəzən satılması da olur, bəzən sadəcə olaraq tam təmənnasız kiməsə ötürülməsi bu məsuliyyət yaradır və hüquqa zidd əməldir. Belə deyim də, Cinayət Məcəlləsinin 156-cı maddəsi var bununla bağlı. Düzdür, hədə-qorxu ilə tələb etmək kimi elə də ağır bir kateqoriya cinayətlərə aid deyil və o da bizim növbəti, belə deyim də, boşluğumuzdur. İndi onu da qeyd eləyəcəm. Orada da dispozisiyasında birbaşa qeyd olunub ki, şəxsin iradəsinə zidd, onun barəsində hər hansısa bir ailə və ya şəxsi həyat materiallarının, məlumatları qanunsuz yayılması, istifadəsi yol verilməzdir və 1000 manatdan 2000 manata dək cərimə, 240 saatdan 480 saata kimi ictimai işlər və bir ilə də islah işləri ilə cəzalandırılır. Biz burada görürük ki, burada hər hansı bir müəyyən müddəti azadlıqdan məhrum etmə cəza növü burada göstərilmir, nəzərdə tutulmayıb. Bu da növbəti sui-istifadə hallarına gətirib çıxardır ki, bu norma bizdə faktiki olaraq bir çox hallarda işləmir. Və yaxud da ki, hər hansı bir cinayət hadisəsi baş verdikdə sadəcə olaraq o dırnaqarası bufer rolunu daşıyır. Yəni əlavə olaraq belə birləşdirilir digər maddələrə. Elə son bu ölkə gündəmində zəbt edilmiş bir hadisə ilə bağlı və mənim də öz şəxsi düşüncəmə görə orada da bu maddə mövcuddur. Çünki gördüyünüz kimi orada da bir çox xeyli yazışmalar, şəxsi şəkillər, videolar hamısı ictimailəşdirilmişdir. Yəni tam qanunsuz şəkildə və icazəsiz və şəxsin iradəsinə zidd. Burada da bir məsələ də var ki, yəni belə məlumatları paylaşılanda bayaq sual verdiniz ki, hansı məsuliyyət daşıyır? Məsuliyyət barədə məlumat verdim, amma sadəcə olaraq bunun da yenə də mexanizmi, yəni elə də işlər deyil. Ona görə də yenə də o gəlirik psixoloji və mənəvi cəhətdən biraz bərk olmaq lazımdır və dözümlü nümayiş etdirmək lazımdır. Amma təəssüf ki, yəni xəbərlərdən də görürük ki, bəzən bu bəzi insanları özünü öldürmə həddinə çatdırır. Ona görə ayrıca bir məsuliyyət növü nəzərdə tutulubmu və bunu necə sübut etmək olar ki, əlaqə var həmin şantajla o adamın özünə qəsd etməsi arasında? Məlum məsələdir ki, şantaj olsun və yaxud da ki, şəxsi məlumatları yayma, elə bu son hadisədə də, yəni nəticədə intihara da səbəb ola bilərdi bu kimi hadisə və bəzən də səbəb olur, yəni təcrübədə də olub belə bir şeylər.
Və ona görə, mənim düşüncəmə görə qanunvericidə bununla bağlı bir dəyişiklik olmalıdır. Məsələn, bu normaya görə tətbiq olunmuş sanksiyalar daha sərt olmalıdır. Yəni cəza mexanizmi daha sərtləşməlidir bununla bağlı. Yoxsa elə norm olaraq qalacaq, ölü bir norma kimi qalacaq. Burada yenə də deyirəm, ilk öncə özünü öldürmə həddinə çatdırmanı sübuta yetirmək lazımdır və yaxud da ki, məhz bu kimi ictimai təhlükəli əməllərə görə qarşı tərəf, yəni zərər çəkmiş şəxs özünü öldürmə həddinə çatmışdır. İndi burada bir sual çıxır ortaya. Yəni mütləq ki, kimsə özünə bir qəsd mi eləsin ki, qarşı tərəf, biz bunun qarşısını axı əvvəlcədən də ala bilərik. Amma bizdə bu bir növ elə bir cinayət, indi özünüz də hüquqşünassınız bilirsiniz ki, başa çatmayan cinayətlər var da, bir növ cinayət etməyə cəhd kimi yəni qalır. Amma başa çatmış cinayət kimi yəni heç bir rol oynamır. Ona görə də burada məncə məhz bu hissədə qanunverici dəyişikliklər olmalıdır müvafiq. Çünki hədə-qorxu ilə tələb etmədə məsələn yetərincə sərtdir cəzalar. Mən məsələn bir məqamı da qeyd edeyim ki, bayaq qeyd elədim, 3 ildən 5 ilə kimi məsuliyyət azadlıqdan məhrum etmə cəzası ilə cəzalandırılır. Amma orada ağırlaşdırıcı hallar mövcud olduqca, yəni artdıqca bir qrup şəxs tərəfindən qabaqcadan əlbir olmuş və ya mütəşəkkil dəstə tərəfindən törəldikdə və ya orada xeyli miqdar, külli miqdar getdikcə azadlıqdan məhrum etmə müddəti də artır. Məsələn, yekunda əgər həmin bayaq qeyd elədiyim ictimai təhlükəli əməllər xüsusilə külli miqdarda əmlak əldə etmək məqsədilə törədilirsə, o halda hətta 13 ildən 17 ilə kimi məsuliyyət, yəni azadlıqdan məhrum etməklə cəzalandırıla bilər. Amma şəxsi məlumatları yəni yaymada yəni bu kimi təəssüf ki, yalnız cərimə, ictimai iş və islah işi ilə məhdudlaşır. Bəs praktikada nə kimi çətinliklər var? Sizin şəxsən özünüzün də üzləşdiyiniz? Elə praktikada da elə biz sırf bu çətinliklərlə üzləşirik. Bizə məsələn vətəndaşlar müraciət etdikdə ki, bir nəfər mənim məsələn filan məlumatlarımı yayıb, biz orada yenə də sübut etmə mexanizmi biraz çətin olur. Çünki bu adam birincisi bu adamı müəyyənləşdirmək çətindir. Çünki bu adam şantaj məqsədi ilə eləmir ki, hər hansısa bir qarşı tərəfə nəsə yazsın və yaxud da ki, hər hansısa bir məlumat ötürsün. Bir çox hallarda bu bilirsiniz ki, belə mövzumuz da zaten bundan ibarətdir. Bu sosial şəbəkə üzərindən həyata keçirilir. Elə istəyir digər məsələn elə təhqir də, böhtan da, hamısı sosial şəbəkə üzərindən elə bu bir növ kiber zorakılığın tərkib hissəsidir. Praktikada daha çox bu şantajla bağlı olub ki, yəni mövzunun əvvəlində də qeyd etdiyim kimi evli qadınlar, əsasən də müəyyən bir yaşa çatmış qadınlar, bu gənc məsələn oğlanla hər hansısa bir münasibətə daxil olur. Bu intim münasibət də ola bilər və əks cinsin nümayəndəsi başlayır ilk dəfə o münasibətdə daxil olduqdan sonra başlayır hər hansısa bir əmlak və yaxud da ki, maddi nemət, pul tələb eləməyə. Bununla bağlı bizdə təcrübədə də xeyli işlər olub və Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə də müvafiq hökmlər də çıxarılıb və cəzalandırılıb. Burada başqa bir məqam var. Məsələn, amma gənc qızlara münasibətdə, biz burada belə deyək də, subyektləri də müəyyənləşdirməliyik. Gənc qızlara münasibətdə, burada hər hansısa bir əmlakın və maddi nemətin əldə olunmasından çox, burada həmin o bayaq qeyd etdiyim intim münasibətlərin davamlı olmasına hesablanmış şantajdır. Yəni, burada artıq yenə də gəlirik o məqama ki, burada artıq o cinayət məsuliyyətinə cəlb etmə mexanizmi o dərəcədə işləmir. Oldu. Çox sağ olun. Buyurun. Dəvətimizi qəbul edib gəldiyiniz üçün. Sağ olun.